Nyu-Yorkda İslam Əməkdaşlıq Təşkilatının Ermənistan Respublikasının Azərbaycan Respublikasına qarşı təcavüzü üzrə kontakt qrupunun 4-cü iclası keçirilib. İclasa çıxış edən Xarici İşlər Naziri Elmar Məmmədyarov qeyd edib ki, Ermənistan və Azərbaycan arasında münaqişə baş qaldırdıqdan bəri İslam Əməkdaşlıq Təşkilatı Azərbaycana qarşı təcavüzü pisləyərək Azərbaycanın suverenliyi, ərazi bütövlüyü və beynəlxalq sərhədlərinin toxunulmazlığını təsdiqləyən, o cümlədən Ermənistan silahlı qüvvələrinin işğal olunmuş ərazilərdən dərhal, qeyd-şərtsiz və tamamilə çıxarılmasını tələb edən BMT Təhlükəsizlik Şurasının 822 853, 874, 884 saylı qətnamələrini yerinə yetirməyə çağıraraq prinsipal mövqe nümayiş etdirib. Nazir Azərbaycanın haqlı mövqe ilə həmrəylik nümayiş etdirdiklərinə və ona dəstək olduqlarına görə İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərinə minnətdarlığını bildirib. ATƏT çərçivəsində aparılan vasitəçilik səylərinin bugünədək heç bir nəticə vermədiyini təəssüflə vurğulayan nazir bildirib ki, atəşkəs rejiminə baxmayaraq Ermənistan-Azərbaycanın cəbhə xətti boyunca yerləşən şəhər və kəndlərinə Azərbaycan hərbiçilərinin və mülki şəxslərinin öldürülməsi və yaralanması ilə nəticələnən hücumları davam etdirir. İşğalcı ölkə danışıqlar prosesini ləngitmək və həll yolundan qaçmaq üçün hər fürsətdən yararlanır. Beynəlxalq ictimaiyyət Ermənistan hökumətinə münaqişəni uzatmaq üçün hər hansı bir fürsət verməməlidir. Ermənistanın məsuliyyətsiz davranışı fonunda sülh danışıqlarının gələcəyi dərin narahatlıq doğuran bu məsələ beynəlxalq birliyin, o cümlədən İslam ümmətinin qətiyyətindən asılıdır deyə nazir Elmar Məmmədyarov bildirib. Aygün Həsənova, Yusif Babanlı, Nail Babayev, Azərtaş, New York.